Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. Ermənistanın sərhədin Zod istiqamətində törətdiyi təxribatdan sonra vəziyyət gərgin olaraq qalır. Azərbaycan Müdafiə Nazirliyinin rəsmi məlumatına görə erməni tərəfi bu istiqamətdə əlavə canlı qüvvə və texnika cəlb edir. Bu, təxribat hücumlarının davam edəcəyi gözləntisini artırır. Səyyar TV xəbər verir ki, Ermənistanın daha geniş miqyaslı hücuma keçə biləcəyi ehtimalını önə çıxaran bir detal da var. Bu, Zəngəzur bölgəsində sərhəd boyunca yaşayış məntəqələrindən əhalinin təxliyəsi ilə bağlı yayılan məlumatlardır. Ermənistan rəsmiləri bu məlumatı təkzib edir, lakin erməni mediası yerli mənbələrə istinadən Zəngəzurda vəziyyətin çətin olduğunu, əhalinin evlərini tərk etmək istədiyini yazır. Rəsmi İrəvan bunu Azərbaycan ordusunun hücumu ilə əlaqələndirmək istəsə də, deputat Qaqiq Melkonyanın açıqlaması bu iddiaları təkzib edir. Melkonyan bildirir ki, artilleriya işə düşübsə, deməli, vəziyyət son dərəcədə ağırdır. Onlar kəndlərə, yaşayış məntəqələrinə yox, yalnız mövqelərə atəş açırlar. Zod sakinlərinin bir qismi təxliyə olunub artıq. Fikrimcə, digərləri də təxliyə olunmalıdır. Təhlükəsizlik baxımından bu lazımdır. Melkonyanın açıqlamasından iki nəticə çıxır. Birincisi, Azərbaycan tərəfi cavab tədbirləri zamanı yalnız döyüş mövqelərini hədəfə alır. İkincisi, əhalinin təxliyə edilməsinin arxasında başqa oyun var. Bu oyun Ermənistanın geniş miqyaslı hücum hazırlığı ilə bağlı ola bilər. İstisna deyil ki, sərhəd bölgəsində əhalini təxliyə edən rəsmi İrəvan qarşıdakı günlərdə daha böyük təxribat hücumlarına əl ata bilər. Ermənistan sərhəddə təxribatlar törətdiyi vaxt Qarabağdakı separatçılar da hərəkətə keçib. Səyyar TV xəbər verir ki, separatçılar Tərtər, Xocalı, Şuşa və Laçın rayonları istiqamətlərində ordumuza qarşı 9 dəfə atəş açıb. Sərhədlə yanaşı Qarabağda da təxribatlar gözləniləndir. Birincisi, Ermənistan Brüssel və Moskva görüşündən öncə sərhəddə eskalasiya yaratmaqla masadakı gündəliyi arxa planı keçirməyə çalışır. Bu gündəlik Qarabağın Azərbaycan ərazisi kimi tanındığı sənəddən ibarətdir. İkincisi, separatçılar Bakı və İrəvan danışıqlar masasına əyləşməsindən öncə silahlı qarşıdurma yaratmaqda və bununla Azərbaycan ermənilərə qarşı silah işlədir. Birgə yaşayış və inteqrasiya mümkün deyil rəyini formalaşdırmaqda maraqlıdır. Təxribatların həm sərhəddə, həm Qarabağda davam edəcəyi gözləntisi var. Mümkündür ki, rəsmi Bakı-Brüssel görüşündə Qarabağ məsələsinin tamamilə gündəmdən çıxarılmasını önə sürəcək və görüşdən öncə suverenliyinizə qarşı təhdid olan separatçıların ləğv edilməsi istiqamətində praktiki addımları intensivləşdirəcək. İlk növbədə separatçıların ordumuza qarşı atəş açdığı mövqelər legitim hədəf olaraq məhv edilə bilər. Ermənistanın sərhədin Zod istiqamətində Göyçə mahalında törətdiyi təxribatdan sonra başlanan toqquşma səngisə də tam başa çatmayıb. Yeni təxribatların olacağı gözləntisi böyükdür. Xüsusilə İrəvanın bu hücumda nail olmaq istədiyi hərbi və siyasi hədəflər fonunda bu ehtimal daha da artır. Səyyar TV xəbər verir ki, baş verən döyüşlərin detallarına diqqət çəkib. İlk atəşi kim açıb? Döyüşlər zamanı Azərbaycan ordusu bir şəhid verdi, bir hərbçimiz yaralandı. Hərbçimizin başından ağır yaralanması diqqəti snayper atəşinin açılmasına yönəldir. Məlumatlara görə, təxribat hücumu gecə saatlarında baş verib və ordumuzun adekvat addımlarından sonra genişlənib. Burada iki məqam xüsusilə diqqət çəkir. Birincisi, son bir həftədə Ermənistan rəsmiləri və mediası Azərbaycanın Zod Qızıl Yatağının işinə mani törətməkdə ittiham edildi. Bu, əslində təxribat hücumuna və hücumdan sonra Bakını ittiham etməyə zəmin yaratmaq məqsədi daşıyıb. İkincisi, qısa müddət ərzində həmin istiqamətdə ağır texnika, artilleriya qurğuları və çoxsaylı canlı qüvvə toplaya bildi. Görünür, bu qüvvələr əvvəldən o bölgəyə yığılıb və hazır vəziyyətdə saxlanılıb. İtkilər nə qədərdir? Rəsmi məlumata görə Azərbaycanın bir şəhidi, bir yaralısı var, Ermənistan tərəfi isə 4 yaralılarının olduğunu, onlardan ikisinin vəziyyətinin ağır olduğunu açıqlayıb. Lakin real itkilər fərqlidir. Erməni mənbələr 8 ölü, 12 yaralının olduğuna dair məlumatlar yaydı. Ordumuzun erməni mövqelərini məhv etdiyi görüntülər endirilən zərbələrdən sağ çıxmağın çətin olduğunu deməyə əsas verir. Bu iki məqam Ermənistan tərəfinin itkilərinin rəsmi məlumatlardan çox olduğunu deməyə əsas verir. Ermənistanın hədəfi nədir? İrəvanın hədəfini iki kontekstdə qiymətləndirmək olar. Siyasi və hərbi. Siyasi hədəf Vaşinqtonda sülhlə razılaşmayan İrəvanı qarşıda Brüssel və Moskvada çətin görüş gözləyir. Hər iki format danışıqlarda konkret razılaşmaların olması ilə seçilir və növbəti görüşdə Ermənistanın üzərinə götürdüyü öhdəliklərin icrası aktuallaşa bilər. Sərhəddə təxribat hücumu ilə hərbi eskalasiya yaratmağa çalışan Ermənistan bu görüşlərin gündəlik əliyini pozmaq, ümumilikdə prosesi arxa plana keçirmək niyyətindədir. Hərbi hədəf 44 günlük müharibədən sonra Azərbaycan-Ermənistan sərhədində əsas problemli istiqamət qorusun Xəznəvar kəndindən Kəlbəcərin Söyüdlü kəndinə təxribatın olduğu Zod istiqaməti qədərki xətt boyunca olub. Cənubda Zəngilandan Laçına
Laçına qədər olan sərhəd xətti isə böyük ölçüdə müəyyənləşib, ötən ay Laçın istiqamətində sərhədin müəyyən edilməsi prosesi başa çatdı. Bununla İrəvan sərhəd məsələsində nail olmaq istədiyi hədəfdən bir qədər də uzaqlaşmış oldu. Bu baxımdan ZOD istiqaməti Ermənistan üçün son şanslardan biridir. Bu istiqamətdə irəliləmək istəyən İrəvan həm də danışıqlar masasında əlini gücləndirməyi planlaşdırır. Təxribatların davamı ola bilərmi? Ermənistanın siyasi və hərbi hədəfləri fonunda bu gözlənti aktualdır. Bununla yanaşı, ermənilərin bu istiqamətdə ağır texnika və canlı qüvvə toplaması da təxribat hücumlarının davamlı olacağı ehtimalını artırır. İstisna deyil ki, 14 mayda Brüsseldə, 19 mayda isə Moskvada keçiriləcək görüşlər zamanı ermənilər təxribat hücumlarını intensivləşdirsin. O da istisna deyil ki, təxribatlar təkcə bu istiqamətdə yox, diqqət yayındırmaq və masadakı gündəliyi pozmaq məqsədilə sərhədin digər istiqamətlərində də olsun. Göyçə döyüşü, Əliyev hansı mesajı vermişdi? Döyüşlərin baş verdiyi ərazi tarix baxımından da diqqət çəkir. Kəlbəcərin söyüdlü kəndi ilə həmsərhəd olan Zod kəndini ermənilər Sotq adlandırır, bu ad 1995-ci ildə verilib. Kənd, ümumiyyətlə bu bölgə Azərbaycanın tarixi ərazisidir və həmin ərazilər 1921-ci ildə Ermənistana verilənə qədər Göyçə mahalı adlandırılıb. Ötən ilin sentyabr ayında sərhəddə yenə Ermənistanın təxribatından sonra baş verən döyüşlərdə ordumuzun uğurla keçirdiyi buğdadağ əməliyyatı nəticəsində Bala Göyçəyə nəzarət bərpa olundu. Prezident İlham Əliyev bu əməliyyatla bağlı açıqlamasında bildirib ki, 13-14 sentyabr əməliyyatından sonra Azərbaycan-Ermənistan sərhədi istiqamətində əsas strateji yüksəkliklərdə Azərbaycan silahlı qüvvələri yerləşib. Ermənistan gözəl anlamalıdır, bu nə deməkdir? Bugün həmin strateji yüksəkliklərdən Qarakilsə, Qafan, Gorus, İstisu şəhərlərini biz gözlərimizlə görürük. Biz Bala Göyçə gölünün sahilindəyik. Böyük Göyçə gölü də gözümüzün önündədir. Ali Baş Komandan bununla Böyük Göyçə gölünə, ümumilikdə Göyçə mahalına nəzarətin bərpa oluna biləcəyinin də mesajını verdi. ZOD istiqamətində baş verən döyüşlər Azərbaycan ordusunun bu hədəfini gerçəkləşdirmək perspektivini də aktuallaşdırır. Çünki sülhdən yayılan Ermənistan təxribatlardan əl çəkmir və belə görünür ki, problemin fundamental həlli tarixi torpaqlarımıza çıxmaqdan keçir. Mayın 12-si saat 11:30-da Ermənistan silahlı qüvvələrinin Basarkeçər rayonunun ZOD istiqamətindəki bölmələri Azərbaycan ordusunun üzbəüz yerləşən mövqeləri istiqamətində zərbə puaları tətbiq edib. Səyyar TV xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan tərəfi növbəti dəfə təxribat törədərək vəziyyəti yenidən gərginləşdirir. Ordumuzda şəxsi heyət və texnika sarıdan itki yoxdur deyə məlumatda bildirilib.